Koronavirusla bağlı yeni xəbər yayılıb. Daily Mirror yazır ki, COVID-19'un virulent ştammı iki yeni simptoma səbəb olub. Xəstəliklərə nəzarət və qarşısının alınması mərkəzləri xəbərdarlıq edib ki, virusun JN1 ştammı Böyük Britaniyada, eləcə də Amerika Birləşmiş Ştatları, İslandiya, Portugaliya və İspaniyada inkişaf edir. Mütəxəssislər onun Fransa, Çin və Hindistanda sürətlə yayılmasını da qeyd edirlər. Yeni simptomlara COVID-19'un burun axması, öskürək, baş ağrısı və zəiflik kimi əlamətlərindən başqa yuxusuzluq və narahatlıq da əlavə edilib.